Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev fevralın 25-də Türkiyəyə işgüzar səfərə gedib. Bu barədə Azərtac xəbər verir. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı İstanbul'un Atatürk Hava Limanında Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyevi Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu və digər rəsmi şəxslər qarşılayıblar.